tamaşaçılarımız bu günlərdə demək olar ki, bütün mövzularımızın səbəbkarı Avropa oyunlarıdır. Xalqımız o təntənəli açılış mərasimindən elə qürurlandı ki, hətta bütün sosial şəbəkələr də partlayışlara səbəb oldu mən deyərdim. Hamı vətəni ilə fəxr elədiyini bir daha qeyd etdi. Düşünürəm ki, bugünkü qalibiyyətimizin də səbəbi bax elə həmin o möhtəşəm açılış mərasimi idi. Mən də həmin açılış mərasiminin qəhrəmanlarını bugün verilişimizə dəvət etmişəm ki, oradakı pərdə arxası məqamları sizinlə birlikdə bilək və əsas bu verilişdə mənim sualım bu olacaq. Biz Avropaya hansı dəyərlərimizi aparmalıyıq? Söhbətimizə başlamazdan əvvəl istəyirəm bir əhval ruhəmizi qaldırmaq üçün Victoria qrupu və Rabil bəy gözəl bir qələbə mahnısı ifa eləsinlər və başlayaq. Sizə qonaqlarıma təşəkkür edirəm gəldikləri üçün, hətta biraz gözlədikləri üçün. Üsal Məmmədov bizim jurnalistimiz, çox sevimli azvision.az saytının rəhbəri və televiziyada da bizim bir zamanlar həmkarımız olub. İndi bilmirəm, desin, indi də həmkarımızdır. Biz qısqançılıqla baxmırıq belə məsələlərə. Və oradakı Nizami rolunun ifaçısı İlkin Aslanov, təbii Aydəmir və Nərgiz xanım həmin o Qobustan, o qaya üstü bilirsiniz səhnəsində bizim gözəl iştirakçılarımız oğlan və qız, biz onları belə tanıdıq, oğlan və qız. Və bizim gənc fotoqrafımız Avropada çox səyahətlər edir, Avropanı çox yaxşı tanıyır və gənc kreativ düşüncələri olan Rüfət Əliyev. Abbasqulu Nəcəfzadəni də düşünürəm təqdim etmək ehtiyacım yoxdur. Bizim gözəl sənətkarımızdır, milli alətlərimizin gözəl ifaçısıdır. Açılış mərasiminin gözəlliyi kreativliyi ilə bizim xoşumuza gəldi. Biz belə bir fərqli bir səhnə gördük, maştablar dəyişdi bizim üçün, ölçülər dəyişdi. Kreativlik nədir? Bu əsl özün olmaqdır, yoxsa məhz Avropa olmaqdır? Kreativlik nədir? Bax, bu nə anlayışdır? Ümumiyyətlə, o açılış mərasimi, onun fəlsəfəsi əksilikləri birləşdirmək. Yəni, fəlsəfədə belə bir kateqoriya var, əksiliklərin vəhdəti anlaşır. Əksiliklərin vəhdəti? Və bütün açılış mərasimi həmin əksiliklərin vəhdətinin üzərində qurulmuşdur. Və çünki əslində bu olimpiyadanın özü də əksiliklərin vəhdətidir. Yəni, Avropanın ilk oyunları o qədər də Avropa ölkəsi olmayan Azərbaycanda keçirilir. Yəni, coğrafi cəhətdən Avropa olsa da biz mənəvi cəhətdən müsəlman şərq ölkəsi. Yəni, bunun özü bir əksilikdir, əksiliyin vəhdətidir. Siz o gözəl yazınızı da qeyd eləmişdiniz. Çox xoşum gəldi əksiliklər barədə. 23 rəqəmi ilə başlamışdır yazınıza. Bəli, 23 rəqəmi mifologiyada, numerologiyada bir mifik anlamı olan rəqəm sayılır. Çünki yer kürəsi öz oxuna nisbətdə 23 dərəcə mayilli bucaq altındadır. İnsanın qanı onun bədənində 23 saniyədə tam dövrə vurur. İnsan gündə 23 min dəfə nəfəs alır, verir və bir çox bu cür rəqəm uyğunluqlar olduğu üçün insanlar fikirləşirlər ki, numerologlar 23 qeyri-adi bir rəqəmdir. Bu haqda hətta bir mistik film də var, 23 filmin adı elədir. Biz də 24-cü ilində istəyik. Bəli, və Azərbaycanın ilk demokratik respublikası cəmi 23 ay yaşamışdı. Və indi isə bizim indiki 2-ci respublikamız 24-cü ilində, yəni, dəfəsdir. Bəli, sanki o mistik sərhəddə biz keçdik, 23 sərhəddən keçdik, 24 və ona görə olimpiadanın açılışında geri sayım 24 rəqəmindən başladı. Nazim ritim qrupu həmən o bəli, 24-dən vurmağa başladı geri sayımı. Bunun özü bir rəmziliyidir. İdman şərhçiləri, indi inci bəstləri mənlər o qədər də əhatəli deyə bilmədilər oradakı düşüncələri, fəlsəfi məqamları aça bilmədilər. Onlar idman şərhçiləridir. Bəli, mən onları qınamıram, çünki bu açılış o qədər də idman mövzusu deyildi. Bu daha çox mən deyərdim kulturoloji, biraz hətta mifoloji, bir fəlsəfi mövzuydu. Biz jurnalistlər yəqin ki, ona diqqət yetirdik. Diqqət yetirməliydik. 22, 21, bax, orada da görsənir. 20. Bax, bu mifoloji bir məqamda. Elə belə bir məqam deyil. Həmin səhnə idi. Ay ilə günəşi qarşı-qarşıya qoymaq, kişi ilə qadını qarşı-qarşıya qoymaq, səhra ilə yaşıllaşmanı və qız gedib suyun içində girirdi, səhradan suya keçir, suyu qarşı-qarşıya qoymaq, Avropa ilə, yəni gənc və zərif bir qızla öküzü, gücü simvolunu qarşı-qarşıya qoymaq, miniatürlərlə qloballaşmanı qarşı-qarşıya qoymaq. Hər şey orada qarşılaşdırılırdı və həddindən artıq çox idi bu cür əksiliklər. Və sanki biz
Avropaya mesaj verirdi ki, aha, əksliklər mübarizədə yox, vəhdətdə olmalıdır və əksliklər vəhdətdə olanda bundan güc doğur. Bilən bildi, bilməyən bilmədi. Bu məsələlərin əsas deyək ki, səhnə rəhbərliyini, düzdür, Yunanistan özü bizim ölkəmiz iştirak eləmədi, amma biz onun o Yunan bədii rəhbərini gətirdik. Dimitris, o kişinin adını mən yaxşı deyə bilmirəm, bəlkə də səhv edirəm. Papioni idi, yoxsa Papayan. Dimitris, çünki çox iyilər, onlar çox uydu, bilmədim, ümumi. Mən başqa xarici dildə baxdım deyə. Demək, Dimitris Papayan. Papayanis. Papayanis. Olsun belə. Və həmin şəxs 2004-cü ildə Afinada da Olimpiya oyunlarının səhnə tərtibacısı olmuşdu. Və ona görə dövlət başçısı tərəfindən, Yunanistan dövlət başçısı tərəfindən böyük bir mükafata layiq görülmüşdür. Yaşı da yoxdur. 50 yaşı var mən bilən. 50-51 belə yaşı olmalıdır. Və böyük bir layihəni bizim üçün göstərdi. Və biz orada ilk gördük Nizami rolunu. Hansı ki düzdür. Biz orada elə bilirik sizin saçlarınız var. Amma sizin saçlarınız yoxmuş. İlkin, siz aktyorsunuz, yoxsa insanlar sizi heç tanımırdılar və necə təklif aldınız burada? Belə deyəm, aktyorluğumla əvvəllər məşğul olmuşam aktyor sayısına, amma sadəcə insanlar arasından, adi insanların arasından seçilmişim. Adi insanların? Yəni, heç bir tələbə kimi harada soxuyursunuz? Xeyr, bitirmişəm. Bakı Slavyan Universitetini bitirmişəm. Necə sizi yoldan seçiblər? Sadəcə kastlarda iştirak etdim. Təsdiqdə iştirak etdiniz. Orada elə adi, hamının necə mənə də elə çağırdılar. Sadəcə mən orada öyrəndim ki, Nizami rolunu ifa eləyəcəm. Oraya gedənə qədər bilmirdim rolum nədən ibarətdir. Aha, kastingi kim keçirdirdi? Mən o kastingin elanı haqqında heç bir şey karışmıyım. Kastingi xoreograflar keçirirdilər. Xoreograflar keçirirdilər. Siz de yəqin xoreograf. Sənətiniz nədir ümumiyyətlə? Mənim sənətim tərcüməçidir. Çex dilindən Azərbaycan dilinə tərcüməçidir. Maraqlı oldu mənim üçün. Yəni, mən düzü fikirləşdim ki, olur o gənc tamaşaçılar teatrında gənc aktyorlar olur. Ümumiyyətlə, təzə teatr aktyorlar gəlir. Yəqin ən gənclərin içindən seçiblər ki, heç populyar olan sima olmasın. Və hətta sizə bir sir də açım. Əyləşiblər burada Aydəmir və Nərgiz xanım. Onları mən çox böyük müsibətlə tapmışam. Hətta Google-da bir yazırsan, çıxır ki, bu insan kimdir? Yazıram, nə Nərgiz Nəsirzadədən bir hayhara yoxdur orada, nə Aydəmirdən. Ay, balam, bunlar kimdir? Facebook-a baxıram, yoxdur. Digər sosial şəbəkələr, Instagram, yoxdurlar. Bunlar kimdir? Haradan gəlib burada iştirak ediblər? Necə gözəl iştirak ediblər? Sizdə necə oldu dəvət? Biz Dövlət Rəqs Ansamblində rəqqas və rəqqasiyyə vəzifətində çalışırıq. Bədii rəhbəri olan Afaq Xan Məlikovadır. Və mart ayında bizə əcnəblər gəldi işə və bir-bir şəkillərimiz çəkildi. Bütün kollektivin. Foto probadaydı, belə deyilir. Kollektivdə də bizim Dövlət Rəqs Ansamblı 70 nəfər çalışır. Bir-bir seçildi və sonra bizə zəng gəldi ki, 8 qız və 8 oğlan seçilib. Aha, 8 qız və 8 oğlan 8 qızın arasından biz Aydəmir bəylə seçildik. Mənim sualım var idi. Əvvəlcədən Dimitrisi burdan salamlayıram. Ona çox sağ ol. Eşidir o sizi. Yəqin ki, eşidir, yəqin ki, mən onu Facebookda atarım, baxsın, eşq olsun ona. Bizim adət ənənələrimizi, milli isimimizi çox yaxşı, qəşəng göstərdi, Avropaya tanıtdırdı, ona eşq olsun, ona çox sağ ol. Bir dənə sualım var, siz tamaşaçılara və televizora baxanlara, insanlara danışın, necə siz səhnənin içində girmişsiniz və səhnə qalxanda Qobustan video göstərdiniz. Sizin bir tamaşaçı kimi bunun maraqlı gəlib sizə. O sualları biz verəcəyik, tələsmək lazım deyil, yavaş-yavaş. Və Abbasqulu müəllim, mən istəyirəm bir siz də tamaşaçı kimi bir sözlərinizi deyəsiniz. Necə təsir bağışladı o səhnə sizə bir azərbaycanlı kimi? Xaricdə çoxlu dostlarım var, qeyri-millətlərdən də. Onlar həmən zəng elirdilər açılışdan sonra ki, biz belə bir şey görməmişik. Doğrudan da çox möhtəşəm bir açılış oldu. Xüsusən musiqinin təsir gücündən çox gözəl istifadə olunmuşdu. Həmən o səhnəni işıqlandıran, belə deyək də, məşəlimizi yandıran İlham Zəkiyev idi. Bizim paralimiyacımız o yarışda iştirak elədiyinə görə verişimizə gələ bilmədi. Amma biz ona müsahibə almışıq. O öz həyat tarixçəsini bir bağlıca bizə danışıb. Görək, özü də hətta çox maraqlı məqamlar var bu müsahibədə. Təklif edirəm ki, izləyək sonra davam edək söhbətimizi. İlk Avropa oyunları yüksəlir.
Tezden məşqlərə başladım. İlk günlər çətin idi tatami alışman. Şükürlər olsun Allahın verinə. Mənə zəng gəldi Nazirliyindən, İqman Nazirliyindən zəng elədilər ki, saat məsəl üçün filəndə olmalısan Beqoqda. Yəni bu 2015 hazırlığın ofisində. Mən də getdim, istəmədilər nə məsələdir. Gəldi orada cənab nazir Azad müəllim Rəhimov yığdı elə bizi. Mən idim, Rəfiqə xanım idi, Şabanova bizim Olimpiya çempionumuz. Və orada Rəfiqə xanıma dedi ki, o cənab prezidenti Mehriban xan belə bir qərar verdilər ki, məşəli cənab prezident atəşkəhtə yandıracaq, alovlandıracaq, verəcək Rəfiqə xanıma, o aparacaq naxçana. Və mənə dedi ki, İlham, stadionda da sən yandırasan məşəli. O xəbəri mənə deyil, mən şokda idim, mən söz tapmadım, mənim gözlərim doldu. Mən doğrudan da şokda idim, bu cür xəbəri bilgiləm bilə mənə deyilər. Mən onun məsuliyyətin, onun yəni ki, möhtəşəmliyin, o hadisənin möhtəşəmini mən dərk edirdim. Azad mənə dedi ki, İlham, sir qalmalıdır, bunu heç kəs bilməli deyil. Çünki mediyadır, o şeydir, yəni spekulasiya elə bilərlər. Ona görə mən heç evdə də deməmişdim ki, Avropa oyunları yüksəlir. Bizim bu Beqoq dediyimiz Avropa oyunları bu mərasimi ilə bağlı biz bir qonağımız da studiyamıza gəlibdi. İndi atletlər kəndi kimi tanınan həmin o kəndin meri Elçin Səfərovu biz studiyamıza gələcəyik. Birazdan buyurun Elçin müəllim. Hoş gəlmişsiniz. Təşəkkür edirik sizə bu gözəl tədbir üçün. Buyurun əyləşin. Bizim üçün çox xoş oldu bu tədbiri izləmək. Bax, bu İlham Zəkiyev də danışdı. Çox belə sirli, sehirli, möhkəm, gizli şəkildə qalan. Düzdür, sürpriz üçün gözəl bir istək idi bu gizli qalmaq. Amma niyə bu qədər də çox gizlədildi? Məsələn, hətta biri dedi, Madonna gələcək açılış mərasiminə, müxtəlif adlar səsləndirildi. Bu ilə bağlı, bu pərdə arxası məqamlarla bağlı, zəhmət olmasın. Bizim bir xasiyyətimiz var ki, biz sir saxlaya bilmirik. Və yaxud da bir sirri demək lazım deyilsə, çox tez yayılır. Aha. Bu mənada ilk gündən belə bir göstəriş oldu və əslində o rejissorun bizə qoyduğu bir tələb idi. Aha. Ki, ssenari məxfi qalmalıdı. Və onun qarşısında duran o vəzifə ki, var idi, harada bizim milli musiqi, bizim tarix. O ssenarini kim vermişdi ona? Yəni ki, daha doğrusu o bilikləri də hər halda yad adamdır, biz o qədər tanıya bilməzdi. Əslində, Dimitros özü Bakıya gələndə ona tam Azərbaycan tarixi barəsində məlumat verilib. Siz vermisiniz. Yəni, bəli, vaxt, yəni o uzun müddət bu bəzi məlumatları oxudu. Sözsüz ki, bizim muzeylərimizi gəzib, bizim musiqilərə qulaq asıb, musiqi direktoru tamam ayrı bir demək şəxsdir. Və onda tam artıq məlumat var idi. Bizim bundan əvvəlki tədbirlərimizə də bir qədər nəzər salmışdı. O kifayət qədər istedadlı bir mütəxəssisdir və onun üçün çox asan idi. Düzü, biz də fikirləşirik ki, bu yaxın müddət üçün belə bir şey tapmalı idi ki, o həm Avropa tamaşaçısı üçün maraqlı olsun, həm də Azərbaycanı maraqlı olsun. Çünki bu bizimdir, bu həm də hamınındır. Yəni, biz təkcə öz tamaşaçımızı düşünsəydik, bu o qədər də maraqlı olmazdı məncə. Əgər siz sual versəniz ki, bağlanışda nə olacaq, biz onu deməyəcəyik sizə. Bu da bir sirr olacaq. Bilmək olmaz deyəcəksiniz, deməyəcəksiniz. Bu insan nə qədər də peşəkar olsa, bunun bir milliyyəti var, Yunandır və Türk xalqlarına qarşı onlar o qədər isti münasibət bəsləmirlər. Bu bir gerçəkdir. Təbii peşəkar belə bir şeyə baxmır. Yəni şəxsisləri kənara qoya bilər. Amma məhz burada Nizamiyə aksent vurulması, hansı ki, Nizami bizim üçün kimdir? Özümüzün ən böyük şairimiz, amma dünyanın fars kimi tanıdığı insan. Bunu onlara bax, bu ipuclarını kim verib? Nizami eşidir. Sarı gəlindən bağlı olan bilirəm, hissədə. Düzdür, mən 10 yanda olmamışam, amma mənə elə gəlir ki, o Azərbaycana gələndə sual verib. Azərbaycanın ən dahi şairi kimdir Nizami? Mövzu nədir? Füzuli də deyə bilərdilər. Bizə Füzuli daha çox sevilir. Amma Leyli Məcnun mövzusunu, məhəbbət mövzusunu Nizami gətiribdir. O mənada Nizami bizim üçün fəxir duhasıdır. Ona görə də bizim duhamızdır və mən istəyirəm bu Aydəmirlə Nərgizə bir sual da verim. O hamıya maraqlıdır, yəqin soruşur ki, orada necə siz yerin altından çıxırdınız, sən Aydəmir axırda vurdu qırdı. Mənə gəl, orada nəsə yumuşaq nələrsə olub, deyilmi?
O necə olub? Mən sizinlə danışmaqla başla aranız yoxdur. Biz qaldıq belə. Yumuşaq elə bir ki, bir 15 santim masalıq idi. 15 santim masalıq idi. Onun üstündə gillə bağlanmışdı ki, çünki üstünə basanda... Orada odzad da yanırdı. Siz nə yaxşı da yanmadınız? Onun üçün məşq eləmişdim. Çünki səhnə elə bir nöqtələr var idi ki, o yerdə sırf ancaq o yerdə diyana bilərsən. Aha. Çünki o nöqtələri üzrə əzbər edirdim ki... Aha. Çox sillər açmıyor. Yəni, plastik yerlərdən mən belə başa düşürəm çoxusuz. Həmən o cücərtilər... Bəli, üzrə onlar sırf arxamızdan gəlirdi. Arxanızcı. Yəni, risk var idi mi sizin həmin üstə? Təbii ki. Risk var, mən onu soruşurum. Bir balaca səhv təm yana bilər. Yana bilərdiniz. Yəni, həqiqi orada hamısı alıblar. Təbii ki, onlar hamısı həqiqidir. Və su da həqiqi idi, deyil mi? Siz birinci dəfə bizə deyəndə ki, kompüterdaşlar, əlbəttə ki, biz də gizli saxlayırdıq, evdə də deməmişdi heç kəsə. Birinci deyəndə ki, orada su olacaq. Mən belə tə... Birinci deyəndə ki, su olacaq. Mən belə sual verdim ki, yəni, əsl su oradan çıxacaq. Deyir, əlbəttə, mən elə bildim, nəsə işıqlardan, nəsə belə yalanın, deyir, yox. Sular necə qurudu? Mənə o maraqlı. Onu hamısı... Yox, oldular. Bu, belə... Biz həmişə məşq eləyəndə, əlbəttə ki, o su yox idi, birinci. Yəni, həmişə dedim ki, bunu necə hiss edəcəm? Amma əlbəttə ki, onu götürəndə o başqa bir hissdir. Yaxşı, nə yaxşı ki, o təbiidir. Əlbəttə, onlar bizə axtaranda, bizə də birinci sözləri oydu ki, bizə təbiiliyi lazımdır. Hər bir işimizə təbiiliyi, o enerji. Və çox bir gözəl şeydir təbiiliyi. Məni bağışlayın, siz bu mer təcrübəsini harada qazanmışsınız? Əməlli başda siz bu işi bilirsiniz. Bunun üçün də müəyyən təcrübə lazımdır. Çox çətin bir işdir. Mən sizə deyim, bizdə idarə etmədə bəlkə ən səhv fikir odur ki, bir nəfər hər şey etməlidir. Bəli. Burada belə deyil. Burada hər bir xidmətin üstündə böyük mütəxəssis və onun komandası. Və ora biz könülləri də qorsaq, görürsünüz ki, merin heç elə bir işi qalmadı. Hər kəs öz sahəsi üzrə öz işini görür. Aha, onda sistem düz qurulub, mən belə başa düşdüm. Bəli. Və mən istəyirəm uşaqlardan soruşum, siz necə getdiniz evə çıxdınız? Ki, biz Dimitrislə danışdıq, gec qutardı. Əlbəttə ki, maşınla yola saldılar bizi evimizə qədər. Amma biz getdik gəzməyə, bütün şəhəri gedəcək səhərə. Biz sabah səhərəcə gəzməyə getdik. Cavallar çoxsa bir əyləncə idi bu. Biz həm milli kostyumlarda onlar olmuşlar. Bütün miniatür qrupları getdik şəhərlərdə cəmaatla şəkil çəkdik. Ay, nə yaxşı. Bu sualımı qonaqlarıma ünvanlayım. Niyə nar seçdilər? Məsələn, bizim o meyvənin millisi olurmu ki? Niyə məhz nar? Bu, bir adı da od olduğuna görə mi? Yenə də folklordan gəlir. Yəni, nar ərəb calov deməkdir. Çünki bizdə nağıllarda göydən üç alma düşdü var. Alma yox uydu, nar idi. Amma bizim yenə də nağıllara fikir verirsək. Ərəblərdə nar var. Və çox qəribədir ki, Quranda narın xüsusi adı var. Yəni, bu elə-belə bir meyvə deyil. Bir fəlsəfi bitkidir. Bir fəlsəfidir, içində maraqlıdır. Yəni, təbiətinə görə və onun formasına görə baxsaq, görəcəyik ki, bəlkə yeganə meyvələrdəndir ki, bu qədər içində dənəciklər yığa bilir. Əslində, yer kürəsinə də bənziyir. O yer kürəsi də insanları nə qədər bütöv bir yerdə saxlayır. Bu fəlsəfi mənadadır. İslami fəlsəfəsi də var onun, bizim folklordan gələn məsələdir. Yəni, ümmət anlayışı. Tək-tək fərdlərin toplanıb bir yerdə ümmət yaratması. Qlobalaşmış mıydı? Xalq əbəl. Qlobalaşmış mıydı? Sadəsiniz. Mən Rüfətdən soruşmaq istəyirəm. Bax, Rüfət bizim çox gənc, çox kreativ düşüncəli. Avropanı görmüş, gəlmiş. Dünyanın neçə insanlarını siz fotolarını çəkmişsiniz? Bir onu deyin, insanlar sizi yaxşı tanısın. Nə qədər insan? Siz belə sual verirsiniz ki, mən hiç saymadım. Belə sual vermək lazımdır da. Turizm baxımından və tarix baxımından biz nar meyvəni Azərbaycan kimi, Azərbaycan logosu kimi gedir. Çünki erməni diasporu hər dəfə abrikos qoyurlar. Sonra axırıncı illərdə, xarası 3-4 illərdə bu beynəlxalq turizm sərgilərdə nar eləməyə başladılar. Ona görə biz bunu eləməli idik ki, göstərək ki, nar bizə tarixçinin, bizə aslıdır, onlara yox.
Bizə məxsusdur. Və mənim üçün maraqlıdır. Bax, siz dünyanı görüb gəlmişsiniz. Belə deyə də, cavan da olsanız da, qocalara deyirlər dünyanı görüb gəlir. Amma siz çox belə böyük insanların fotolarını çəkmişsiniz. Sizin siyahınızda kimlər var? Qoy insanlar bilsinlər ki, biz sizi niyə çağırmışıq və siz azərbaycanlı gənc olsanız da, xaricdə çox olursunuz. Rusiyada Azərbaycan diasporunun üzvü oldum 2005-ci ildə. İldən başlayarkən onların fotolarını çəkmişdim və Azərbaycan diasporunda fəaliyyət göstərirdim. Sonra Böyük Britaniyada Kral Fotoğraf Birliyinin üzvü oldum. Oradan da adım ucaldı. Maşallah. Qayın alqışlayaq da. Bana elə belə mən bu oğlanı təfib gətirməmişəm bura. Sonra ondan sonra Cimi Yosif Qabzonla olan fotolarınızı mən görmüşəm. Sayın da, mən o qədər təvazükarlıq lazım deyil. Bir adı çəkeyim. O birisi adları prinsip internetdə var, yazmaq olar, baxmaq olar. 10 ildi 2005-ci və 2015-ci ilə qədər 10 ildi diasporada Leyla xanım Əliyevindən işləyib. Və onun gənçliyi fotoları da sizə məxsusdur. Həmişə onun müəllifi siz olursunuz. Mən həmişə deyirlər ki, bəzi indiki zamanda şəkillərini paylaşmasam, deyirəm ki, indiki zamanda bütün fotoğraflar, hamı akreditasiya alan fotoğraflar gedirlər, çəkirlər. Amma o vaxtda ancaq mən çəkirdim. Ona görə ancaq o vaxtların şəkillərini mən... Bəli. Bəs bu Avropa onların fotolarını çəkdinizmi? Yox, çəkmədim. Amma bir dənə var çəkmişsiniz, mən gördüm. Bu ilkin Nizami Gəncəvər oldu. Bir neçə fotoqraflar var Azərbaycanda, onların danışmışam, hansı rakursdan nə çəkmək olar. Ondan sonra bu açılış mərasimdən sonra mən şəkillərə baxdım, bir az onların... Qısırları var idi, çünki konstruksiyanın dəmir hissələri düşürdü, mən gördüm onları. Bir neçə psixoloji məqamları göstərmədilər və bütün niyyətçiləri heyif ki çəkmədilər. Bütün miniatürlərin, hər miniatürün 10-15 şəkili olmalı idi hər tərəfdən. Onun heç nə olmaz. Yaxşıdır. Yaxşı ilə. Düzəldərsən. Düzəldərsən. Və Ülviyyə xanımı mən istəyirəm. Ülviyyə çox bilmirəm. Efirlərə çıxırıq, amma belə hər gün o gözümüzü mazola deyənlərdən deyil. Ona görə mən xüsusi sizi təqdim eləmək istəyirəm. Ülviyyə, bax, görürsən gənclərimiz, bax, yanınızda da belə bir gəncimiz var. Siz özünüz də aktiv gənclərdə hesab oluna bilərsiniz. Nə düşünürsünüz, bax, bu Avropa onlarına bağlı? Mən çox istəyərəm ki, bu yerdə bir balacada bizim üçün gözəl bir Azərbaycan mahnısı oxuyasınız ki, bəlkə də bizə o Atlet kəndindəki Avropalılarla baxan olacaq. Oxuyaq gözəlim sənsən. Gözəlim sənsən. Olar. Əgər bizim musiqiçilərimizlə razılaşırsınızsa, olar. Gözəlim sənsən, gözümün nuru, başımın tacı, derdim el acı. Gözəlim sən, sən, gözümün nuru, başımın tacı.
mahnıdır bu. Düşünmürəm bunu sevməyən adam olsun bu mahnını. Bax, biz mən düşünürəm ki, Avropa özümüz kimi çıxmalıyıq. Bax, bizim balabanımız var məsələn. Düzdür, yalnız biz döyüş bölgəsində savaş vermirik. Bugün ermənilər hər nüansa göz dikiblər bizimlə bağlı. Musiqimizə göz dikiblər, yeməklərimizə göz dikiblər, xalçalarımıza göz dikiblər. Belə bir çox maraqlıyıq biz onlar üçün. Abbas Qulu müəllimdən soruşmaq istəyirəm. Bax, balaban. İndi niyə məsələn, düzdür, Əlixan Səmədov biraz Türkiyədə çalışır balaban haqqında bir nəsə eləsin. Bu cür alətimizi biraz arxaikləşdirdi, biraz yuxarıdan aşağı baxdıq keçmişin qalığı, amma elə ən gözəlimiz keçmişdə olanımızmış. Bizim çalğı alətlərimizin arasında ən çox zərbə Sovet dövründə balabana dəyib. Baxın, tarımız, kamançamız konservatoriyada tədris olunduğu halda balabana imkan vermirdilər. Yəni, balaban ifaçısı ən yüksək təhsili bunun texnikum səviyyəsində tamamlanırdı, müstəqilliyəcən. Sonra nə yaxşı ki, müstəqillikdən sonra Azərbaycan Milli Konservatoriyası təsis edildi və balaban aləti də tədris olunur. Bugün çox böyük uğurlar qazandılar bizim balaban ifaçıları. Əslində nüanslara qiymət veririk. Bizim üçün onlar prioritet təşkil edir. Məsələn, düşünürük ki, üzr istəyirəm bu sözümüzə görə, əlbisəmiz nə qədər qısadırsa, yaxamız nə qədər açıqdırsa, saçımız nə qədər sarıdırsa, nə bilim, nə isə daha çox Avropalıyıq və Avropalılar bizi belə daha çox sevəcəklər. Amma əslində Avropalı kimi necə sevir? Avropalılar, məsələn, indi onlarla kontaktasız, onlar birinci gələndə hara getmək istəyirlər? Bu millət kimdir? Onu tanımağa getmək istəyirlər, doğru mu? Burada bir məsələ, mənim fikrimcə belə olur.
Avropa oyunlarının keçirilməsində təkcə bizim özümüzü göstərmək deyil. Yəni biz buyuq, bəli, Azərbaycanın tanınmasına böyük ehtiyac var. Burada önəmli məqamlardan biri də odur ki, biz gərək Avropadan da nəyisə götürək. Konkret olaraq Avropa oyunlarının keçirilməsində biz nəyə görə xarici mütəxəssisləri dəvət etdik? Çünki böyük idman tədbirini, böyük kütləvi tədbiri keçirtmək üçün bizim təcrübəmiz azdır. Bəli. Hələ ki, biz onların resursundan istifadə edirik. Bəli. İdman mədəniyyəti deyilən bir anlam gəlir. Çox şükür ki, bugün deyəndə ki, idman yarışlarına artıq bilet yoxdur, bu mədəniyyətin gəlişidir. Bəli. Biz bundan əvvəl ancaq futbola maraq göstəririk və deyirik ki, futbol varsa, onda da baxırıq, görək bu neçənci oyundur. Amma bu önəmli deyil. Medallarımızın sayı göstərir ki, bəli, bu, idmançılarımızın da əhval rüyası başqadır. Demək, biz müxtəlif idmanlarda yarışan Azərbaycanlılar da bizimdir. Bəli. Onlara azarkeşlik etmək mədəniyyətini gətirməliyik. Bəli. Bu Olimpiya oyunları nəyi sübut elədi? Biz özümüzü zəif bilib, nə şərqə, nə qərbə köklənməməliyik. Bizim bir qələbəmizin şərti var. Güclü olmalısan, ayaqda olmalısan, özün olmalısan, özünü bilməlisən, özünü tanımalısan ki, gücünü hiss eləyəsən. Və yalnız bu zaman sən möhtəşəm layihələrin, böyük açılışların səbəbkarı ola bilərsən. Sizə təşəkkür edirik, əziz qonaqlarımız və tamaşaçılarımızı. Demək istəyirəm ki, sizinlə bizi bir həftə ayırır. Yenə görüşəcəyik. Sağlıq olsun, sağlıq.